İranda baş verən sosial etirazların, ölkədə yaşayan azlıqların, o cümlədən azərbaycanlıların həyatında hansı sosial, siyasi və mədəni dəyişikliklər yarada bilər? İranda baş verən etiraz aksiyası milli məsələ ilə heç bir əlaqəsi yoxdur. Bu, İranda maliyyə-iqtisadi böhrandır və bunu nə hakimiyyət böhranı, nə hökumət böhranı kimi dəyərləndirmək fikrimcə düzgün olmazdı. Eləcə də Azərbaycan türkləri İranda sayı etibarilə ölkənin çoxluğu olmasına baxmayaraq, ölkədə baş verən bütün sosial problemlər eyni zamanda Azərbaycan türklərinin sosial problemidir. Və Azərbaycan türkləri də ölkənin başqa vətəndaşları və başqa etnik qrupların nümayəndələri kimi eyni problemlə, eyni siyasi, iqtisadi çətinliklərlə üzləşirlər, eləcə də mədəni çətinliklərlə üzləşirlər. Son etiraz aksiyalarında da Azərbaycan türklər də fəal iştirak ediblər və bu həm də onların İranla bağlı sosial problemlərdir. Yəni bu məsələdə, bu hadisədə milli məsələni qarışdırmaq fikrimcə məntiqi deyil. Çünki bu problem sosial, iqtisadi, maliyyə problemidir. Beynəlxalq təşkilatlar, o cümlədən Amnesty International ölkədə 106 nəfərin artıq öldürüldüyünü bildirir. Bu hadisələr Azərbaycan şəhərlərində, İrandakı Azərbaycan şəhərlərində də geniş yayılıbdır. Bunun siyasi nəticələri ola bilərmi? İranda əvvəllərdə dinci etiraz aksiyaları qanla boğulubdur. Məsələn, 2006-cı ilin may hadisələri zamanı onlarla insan qətlə yetirildi. Sonrakı hadisələr vaxtı da ölkənin müxtəlif ərazilərində etiraz aksiyaları zamanı öldürülənlər oldu. Yenə də öldürülənlər haqqında müxtəlif rəqəmlər söylərlər. Bəzilər hətta 200 keçdiyində deyirlər. Amma İran tərəfi bu tip məsələlər həmişə məsuliyyətsiz yanaşır. BMT-nin İranla bağlı məruzətçisi ölkəyə buraxılmır. Avropa İttifaqının İranla bağlı İranda insan haqlarının vəziyyətini yoxlamaq istəyən komissiyası ölkəyə buraxılmır. Ümumiyyətlə, İran insan haqlarının vəziyyətini öyrənən komissiyanın, yaxud nümayəndənin və ya məruzəçinin ölkəyə buraxılmasını bir qayda olaraq blok edir. Və hesab edirəm ki, yenə də beynəlxalq təşkilatların yaxud ayrı-ayrı dövlətlərin bu məsələyə mühakimə edici bəyanatları olacaq. Ancaq İran tərəfi bütün bu iddiaları, bu ittihamları rədd edəcək və bəyan edəcək ki, əksinə etiraz aksiyacıları hökumət adamlarını öldürüblər, yaxud polisləri öldürüblər. Necə ki, bir neçə gün bundan əvvəl bəyan edədilər ki, polisləri öldürüblər. Heç etiraz aksiyacılarından ölən yaxud yaralanan, tutulan yoxdur. İranda baş verən sosial etirazların onun ən yaxın qonşusu olan Azərbaycana təsirləri nə ola bilər? Azərbaycan, yəni müsahibəmizin əvvəlində də qeyd elədik ki, İranda Azərbaycan türkləri var və Azərbaycan türkləri əhalinin çox böyük hissəsini təşkil edir və onların üzləşdiyi problemlər təbii ki, Sovetlər dövründə yaxud əvvəlki illərdən fərqli olaraq bugün Azərbaycanı, Azərbaycan əhalisini, Azərbaycan dövlətini narahat eləməyə bilməz. Məsələn, İran-İraq müharibəsi zamanı Təbrizə bir bomba düşəndə Azərbaycanda heç bir etiraz aksiyası bildirilmirdisə, yaxud münasibət bildirilmirdisə, indi fərqli şəraitdir. Azərbaycan türklərinin, güneydəki, İrandakı Azərbaycan türklərinin taleyini Azərbaycan dövləti, Azərbaycan vətəndaşlar cəmiyyəti laqeyd qala bilmir və bundan sonra da hesab edirəm ki, laqeyd qalmayacaq. O ki, qaldı, nə baş verə bilər? Birincisi, İranda bahalaşmanın nəticəsi kimi Azərbaycana da təsir ola bilər. İrandan, İrandakı pullu, imkanlı azərbaycanlılar ölkəmizə, Azərbaycan Respublikasına sərmayəni artıra bilər, yaxud burada binalar, mənzillər ala bilər. İran tərəfi də Azərbaycandan keçən turistləri, yaxud ora gedən iş adamlarını və s. məqsədlə səyahət edənlərin yoxlanılmasını ciddiləşdirə bilər. Yəni, bütün hallarda qonşuda bir hadisə baş verirsə, o hansısa formada o biri qonşuya da təsir ötüşmür.